29 ölkənin içində adımızı birinciliyə yazdırdı. Həm də biliyi, elmi, savadı sayəsində bunu bacardı. İndi isə ən böyük arzusu NASA-da işləməkdir. 279 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdi Qəndab Məmmədov uğur qazandığı anları əməkdaşlarımızla bölüşüb. Gələcəkdəki arzularımdan biri də NASA-da işləməkdir. 17 yaşlı Qəndab Məmmədova Amerika Birləşmiş Ştatlarında keçirilən Beynəlxalq Olimpiyadadan qızıl medalla vətənə qayıdan 11-ci sinif şagirdi. Deyir, uşaqlıqdan astronomiya və fizika sahəsinə böyük marağı olub. Elə bu marağı onu 29 ölkənin iştirakçılarına qabaqlayaraq birinciliyə nail olmasına gətirib çıxarıb. Astronomik obyektləri izləmək, eyni zamanda onların hərəkətləri ilə maraqlanmaq, onları öyrənmək çox maraqlı gəlir mənim üçün. Ona görə də əslində fizika sahəsində məşğul olsam da bir müddət sonra astronomiya elmi ilə də maraqlanmaq, yəni maraq artmağa başladı məndə. İstədim ki, bunu daha çox bir sevgi kimi saxlamayayım, eyni zamanda həyatıma da tətbiq edeyim. Bu səbəbdən olimpiyadalarda iştirak elədim. Beynəlxalq arenaya qədər bir çox olimpiyadalarda iştirak edən Qəndab ilk gümüş medalını 9-cu sinifdə oxuyarkən qazanıb. Amma onun Birləşmiş Ştatlarda qazandığı qızıl medal da ilk deyil. 10-cu sinifdə yenə astronomiya olimpiyadasına qoşulub, Şuşa ilinə həsr olunmuş astronomiya olimpiyadasında qızıl medala layiq görüldüm. Final mərhələsində ilk üçlükdə qalaraq iki Braziliya iştirakçısı ilə mübarizə aparmalı olur. Sonra onları da üstələyərək qızıl medala layiq görülür. Bu qabiliyyət ona NASA-nı görmək şansı verir. Müxtəlif raketlərin uçuşları və eləcə də süni peşlər haqqında bir çox araşdırmalar eləmişdim və orada həmin bu araşdırmaların necə yaxından aparıldığını dəqiq şəkildə gördüm. Qızlarının uğurunu böyük sevinclə qarşılayan Məmmədovlar ailəsinin başçısı deyir ki, Qəndab birinci sinifdən gününün çox hissəsini daim dərs oxuyaraq keçirirdi. Odur ki, bu uğur onları heç təəccübləndirmədi. Onu yola saldıq Amerikaya. Amerikaya yola salmamışdan qabaq məndən soruşurdular bu haqda ki, Qəndab orada necə güvənirsən? Qəndab deyirdim ki, hər zaman güvənirəm. Yarışdan çıxdı, medal alıb çıxandan sonra bizə çox böyük həyəcan yaşa. Bununla kifayətlənmirdi Qəndab. Yəni ki, daha çox medallar, daha çox iştirakçılar həm məktəb fəaliyyətlərində, həm olimpiyada sahəsində daha çox medal qazanmaq istəyirdi, daha çox diplom qazanmaq istəyirdi. Qalibin uğurlarına həm də ən çox sevinən oxuduğu məktəbin direktoru və eyni zamanda Qəndabın fizika müəllimi olan Südabə Abdullayevadır. Deyir, fizika müəllimi olaraq Qəndab onun ilk şah əsəridir. Artıq Respublika Fənn Olimpiyadasında gümüş medal gətirdi, iki dəfə sığmırdı. Onun potensialı elə idi ki, gəldir ki, müəllimə, beynəlxalq müsabiqələrə necə qoşulmaq olar, araşdırma aparaq, apardıq. 4 ildir mən onu hazırlaşdırıram, yetirirəm. Sağ olsun, bu sevinci bizə yaşatdı. Qəndab bu sevinci həm də bütün azərbaycanlılara yaşatdı. Bugün hər kəs bu yeni yetmənin uğuruna sevinir, onunla fəxr edir. Lamiyə Xəqani qızı, Xəyyam Kərimli, Südabə Sabir qızı, Ayırbə Xəbər.